Karın kardeşlerin realidir. Doğrudan da sen bir karın söyledi de kardeş kurban verersen. Hayır. Bu has kaldın atalar sözüdür biz. Niye bunu biz işlerdiriyor her adımda? Kardeşim bunların hamısını Ruslar oturuplar, fikirleşipler Ermenilerle bir yedi, Azerbaycan halkımızı atalar misal düzeldirler. Sen misaller götürecek, halk mağdur olsun. Bəli, bax belə misallar çoxdur. Erməniyə dayı deyərəm, işim kəsilər. Ay sol falan. Bəli. Sən necə Erməniyə dayı deyə biləsən? Onda görə anan da erməni olar, dayı çəkər. Bax, bəli. Sərdar bəy, tamamilə haqlısınız. Bizim xalqa bu vaxta qədər məhz Sovet hakimiyyəti dövründə bax bu atalar misalları belə qəhrəmanlar. İndi gəlin bunların tarixinə baxaq. Görək 1918-ci ildən qabaq bu atalar misalları Azərbaycanda olub yox. Və nihardan çıxdı bu atalar misalı tarixin yaddaşından süzülüb gələn və bir dəfəli millətin qəbul etdiyi ehkamlardır. Hani bəs, niyə yoxdur 18-ci əsrdən əvvəl elə şeylər, qarın qardaşların rəhəlidir?